Dünyanın ən qoçaq qadınları azərbaycanlı qadınlardır. Təbii ki, söhbət Gürcüstanlı qadınlardan gedir. Əsasən də Kvimokartildəki soydaşlarımızdır. Bu bölgəyə gedən digər millətlərin nümayəndələri yerli qadınların zəhmətkeşliyinə heyran qalırlar. Tonlarla məhsul verən torpaq sahələrdə də çalışan əsasən qadınlardır. Çox vaxt bu zəhmətkeş qadınlar kişi işində görürlər. Kənardan baxanda elə təəssürat yaranır, sanki kişilər bütün gün çayxanalarda otururlar. Qadınlar isə torpaqda işləyirlər. Əslində nə qədər zəhmətkeş olsalar da, rayondakı xanımlar bu vəziyyətdən heç də razı deyillər. Hə, bizim qadınlar çox qoçaq qadınlardır. Çox nə istəyirsən həddindən artıq ayrı cürə qadınlardır. Ona görə ki, bir gedəsiniz gözünüzlə görəsiniz qadınlar nə çalışır, nə hərəkət eləyir. İndi Qara Çöpdə görürsünüz bu Kəpənəyəti kəndində gedin, görün qadınlar nə tərdilər. Günlərin ağzında qara yanıflar, kişi əvəzində də yürürlər. Ona görə ki, kişilərinə imkan yoxdur işləməyə, ona görə də arvadlar da işləyir balalarını saxlamaq üçün. Əgər imkan olsaydı, özüm üçün, qışdırma üçün, mən əkərəm, səpərəm özüm üçün. O yox ki, hektarlarda xiyar, qar, pomidor, səhv, kartovək, çalış, ki yerində də çalış, arvət yerində çalış. O yaxşı döy, düzgün döy, əlbəttə. İstəmirik. Ona görə ki, torpaqda istəmək zulümdür. Zulüm çəkirik. Heç olmaz, kişilərimizə şəraiti yaxşı olsa işləsələr, qadının öyünən, öyüşəkdən işləyər. Sagaracı rayonunun Qaraçöp mahalında yaşayan qadınlar hamilə vəziyyətdə belə torpaqda çalışırlar. Bundan əlavə evlərdən xeyli məsafədə olan kənd bulaqlarının sənəklərlə evə su daşıyan da qadınlardır. Qeyd etmək lazımdır ki, hər bir sənək 15 litr su tutur. Yəni bu qəhrəman qadınlar gündə 3-4 dəfə 15 litr su daşıyırlar. Deyirlər ki, sənək ənənəvi atribut olmaqla yanaşı, həm də vedrə ilə müqayisədə asan qaldırılır. Əslində suyu vedrə ilə kişilər də daşıya bilərdi. Vedrədən sənək hasantı gəlir bizə. Ona görə ki, suumuz da uzaqdır. Sənək də babadan qalıb bizim ədətimizdir. Sənək belimizdə çox ağrıtmır. Həm də vedrələr çox incidir. Axıra qədər doldurursun bu sənəyi? Hə, sənəyi axıra qədər doldururuq. Ona görə ki, boş apara da bilmərik. Lıqqılıya-lıqqılıya gedir içindəsin. Yayda çox daşıyırıq su. Gündə məsələn necə gəlir? Məsələn, bir gündə nəm 8 sənək, 9 sənək elə olur aparırıq. Yağış suyu olmayanda çox aparırıq. Örgəşmişsiniz adi həyatda? Örgəşmişik, heç elə bil, heç nə götürmürük belimizdə. Hansı tərəfdən baxsaq, bizim qadınlar unikaldırlar. Həm ev işlərini, həm bağ-bostan, həm də kişi işlərini yerinə yetirirlər. Bununla da yetinməyib, qədim ənənələrimizi də qoruyub saxlamağa çalışırlar. Qaraçöpdə bugünə qədər hər bir qızın cehizində öz əlləri ilə toxunmuş xəlçə olmalıdır. Ən maraqlısı isə odur ki, toxuduqları xəlçələrin iplərini də özləri hazırlayırlar. Ərməyində, nə bilim, bağmağında, toxumağında, hər şeyində də çətinlikdir. İlkinə ərişini qururuq, ondan sonra arğacını keçirik, ondan sonra özünün ilmələrini toxuyuruq. Ondan sonra da kəsirik. Bunu da neçə vaxtda başa çatdırırsınız? Bunu nə bilim, indi köməyən olanda 20 günə zada yekə gəviyi, bunları 2 həftəyə zada toxuyuruq. Bir gəviyi, məsələn, neçə qadın toxuya bilər barama? 4. 4 qadın. Bax, bu yunu... Bu yunu qırıqdırırıq, bu yunla biz özümüz qəbə toxuyuruq. Cehizlik barxanalıq qayırırıq. Onun sonrasında balalarımızın özünün xeyir işinə, barxana, qəbə, əqaltı, namazlıq toxuyuruq. Bax, həmən yunlardan. Yaz, payız. Payız ayları dağdan gələni, yaz ayları da qışdan çıxanı yürüyü ağrına. Allah işiniz ondan deləsin, biz bundan istifadə edirik. Bunda gəlirik, yürüyü özümüzə çörək pulu qazanmaqdan ötür. Qadınlarımızın unikal olmaları yaxşıdır. Ancaq kişilər də onlara yardımcı olmağa çalışsalar daha yaxşı olardı. Təəssüf ki, bu haqda düşünən kişi o qədər də çox deyildi.